Əziz qonaqlar, 77.1 kilogram çəki kateqoriyasında ringə dəvət olunur. Ali Team MMA təmsilçisi, qarşılayın, Muhammad Khani! کلام شد گلول باران به خون کشیده شد خیابان ولی کلام آخرین شد که جان من فدای ایران تو من بیا زمان نو شد خیال عاشقان نو شد هزار دل شکست و آخر هزار و یک بهانه نو شد ایران به خاک خسته تو سوگند به بغض خفته دماوند که شوق زنده ماندن من به شادی تو خورده پیوند به شادی تو خورده پیوند ایران اگر دل تو را شکستند تو را به بند کینه بستند چه عاشقان بی‌نشانی که پای درد تو نشستند که پای درد تو نشستند Mənim qaydasında aydındır. Xanımlar və cənablar və onun rəqibi Olimpiya Fight Club təmsilçisi qarşılayın Hikmət Abdullayev! Salute the boy, you know I'm digging my man Smith beats them ill ass cuts spin, keep doing your thing, baby, I'm hot. Əziz qonaqlar, sizdən bir də soruşuram. Siz bu döyüş üçün hazırsınız? Onda getdi. Məndən sonra. Əziz qonaqlar. Aydındır. Qardaşım, icazə versən. Məndən solda. 30 yaşında, 1.74 boyunda, onun profesional rekordu 3 döyüş, 3 qələbə. Ali MMA Team İran təmsilçisi. Qarşılayın, Muhammad Khani. Və onun rəqibi, 28 yaşında, 1.75 boyunda, onun profesional rekordu 2 döyüş, 2 qələbə. Olimpiya Fight Club təmsilçisi. Xanımlar və cənablar, qarşılayın, Hikmət Abdullayev! Hey!
kontrol et hareketi. Üst serbele, üst serbele, üst serbele. Yandan vurma, başla. Yandan korkun, şey, ellerle değil. Sekundantlar, oradan temizlemesen. Dövüşte terme verilecek, dövüşte terme verilecek. Sekundantlar, dövüşte terme verilecek, yerinize oturun. Düz zərbələr, Hikmet, düz zərbələr. Düz zərbələr. Sağ məllim. Düz zərbələr. Əli yıxdala, əli aç sağ, düz aç sağ, belə. Tələsmə. Kontrolətdə nəfəs al, nəfəs al, tələsmə. Korpusla, korpusla. Korpusla, aç sağ. Aç sağ. Aç sağ. Sekundantlar, bir de belə olsa döyüş dayandırılacaq. Stop, stop. Ne oldu? Bura keçmək olmaz. Heç bir peşəkar döyüşdə saxla, ver soykan, ortaçım. Ver soykan. Soykanın verin təlimatı var ikifatın sekundaları üzrə. 7 dənə sekundan yığılır. Qalx. Qalx. Qalın başdan tələsin. Bu zərmə. Birinci şifayə zərmə budur. Qardaş, döyüşəcəksin.
Yastı kızganım aslan.
Üçüncü round. Stop!
Azərbaycan çempionu Rübail Əbdürrəhimov, alqışlar! Allah'a emanet olun.